28 cinci polis bölmesinden evimize gitmişler ki biz gel Tural bankamatla bağlı bir şey var imza atman sonra evden zeng geldiler bana gözdürdüler. Ben de Targov'da dedim işim var idi yani. Dedim ki bir saatte gelirim dedi ki onda biz bölmede olacak sen gözdürü gel imza at gidersen. Dedim yaxşı. Neyse sinif yoldaşlarımdan bir yerde gittim ora 28. polis bölmesine. Neyse eve gitmedim ora gittim. Girdim içeri, apardılar mənim rəisin otağına, oranın baş rəisin otağına. Rəislə biraz söhbət elədim, rəis biraz şey, dindən danışdı, millətdən danışdı, türkçülükdən falan filan. Yani sonra baş prokurorluğun mütəşəkkil cinayətkarlıqla bağlı qurumunun işçiləri gəldi, telefonumu aldılar əlimdən, şəxsiyyəti falan götürdülər, mindirdilər maşına, apardılar şey, 28-də baş prokurorluğa. Müstəntiq Lembaranski məni orada qarşıladı, ifadəmi aldı. Yəni ifadədə əsas olan məqamlardan biri şey oldu. Nidacılar nəyinir, nidada niyə olmusan, nidada niyə çıxmısan və şey, nidada pul yığırlar, nidacılar nə qədərdir, sayı nə qədərdir. Belə harlam şəklə bağlı sual cavab elədilər. Niyə seçmişsiniz? Dedim ki, bəs ya, yenilik istəyirdi, bir kreativlik falan. Nəsə, belə biraz təxminən 3 saat yarıma qədər söhbət elədik. Bunlar mənim ifadəmi aldı, Lembaranski. Yəni yanında da bir işçi var idi. Əlindəki dəftərə qeyd edirdi bütün danışıqlarımızı. Birdən belə çağırdılar belə ki, şəhərdə idim, dedim də hələ evdən evə gəliblər bizim evə. Deyiblər ki, bəs Tural falan şeyi imzalamalıdır. Yəni əlbəttə ki, bəhanə idi o şey falan şeyi imzalamaq. Getdim bölməyə gedəndə ordersiz atsız məni şey elədilər, apardılar. Lembaranskiyə, müstəntiq Lembaranskiyə deyirəm ki, bəs cənab müstəntiq, məni ordersiz atsız gətirmişsiniz bura, həm mənim vəkilim yoxdur yanında. Danışmamaq hüququm var mənim indi. Facebookumu, kontaktı, Twitterin götürdülər adları və izləyəcəklər dedilər, dediklərinə görə daha doğrusu. Belə də, dedi ki, çox güman ki, elə bir daha da çağırılma ehtimalı var.